Gəncə şəhər Baş Polis İdarəsinin və tabeli qurumlarının əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində eyni gecədə bir neçə yaşayış evini qarət edən şəxs saxlanılıb. Növbəti tədbirlər zamanı evdən televizor oğurlayan şəxs də yaxalanıb. Gəncə şəhər sakini 25 yaşlı Vüsal Qasımov yaşadığı küçədə 4 fərdi yaşayış evini qarət edib. Evlərə eyni üsulla pəncərədən daxil olan Qasımov ümumilikdə 5000 manat, 5900 ABŞ dolları, xeyli miqdarda qızıl zinət əşyaları, eləcə də digər qiymətli əşyaları oğurlayıb. Araşdırmalar zamanı onun digər cinayət əməllərinin də üstü açılıb. Vüsal Qasımov oğurluq yolu əldə etdiyi qiymətli əşyaları müxtəlif ünvanlarda ucuz qiymətlərə satıb. Polis əməkdaşları həmin əşyaların bir qismini taparaq maddi sübut kimi götürüblər. Gəncə şəhər Baş Polis İdarəsi və onun tabeli orqanlarının əməkdaşları tərəfindən keçirilən digər əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini əvvəllər məhkum olmuş Vüqar Həsənov da saxlanılıb. O bu il mayın 5-də şəhər sakininə məxsus mənzilə gizli yolla daxil olaraq oradan 800 manat dəyərində televizor zor oğurlamaqda şübhəli bilinir. Saxlanılan hər iki şəxsin barəsində cinayət məcəlləsinin müvafiq maddələrlə iş başlanılıb. İstintaq araşdırmaları davam etdirilir. Bundan başqa Vüsal Qasımovun ətrafında keçirilən istintaq əməliyyat tədbirləri zamanı onun Gəncə şəhərində daha 2 fərdi yaşayış evində spirtli içki və digər məişət əşyalarının oğurladığı müəyyən edilmişdir. Faktla bağlı araşdırmalar davam etdirilir. Öz qonşularımdan oğurluq eləmişəm. Pul, qızıl, ev əşyaları oğurlamışam, televizor, ütü, belə şeylər oğurlayıb, satmışam dəyər dəyməzinə. Xaçladığım pulları Bakı şəhərində, kafelərdə, otellərdə yiyib dağıtmışam. Dəmir dümür alıb satmaq məqsədindən də özüm üçün gedirdim. Yəni, kimə lazım, atqıntı dəmirlər olanda yaxınlaşırdım yəsinə, ucuz qiyməti alıb satmaq məqsədindən. Elə fırlanırdım. Bu moment gördüm, elə badizdə saydaşın üstündə haçar var idi. Elə gördüm, sakitçilikdə fikrimi dəyişdim, mənim də pul ehtiyacım var idi. Açdım, girdim evə, gördüm, elə gözümə televizor sataşdı, onu götürdüm, çıxdım.